tura başı qarlı uca dağlardan dünyanın dörd tərəfindən səsimizə səs verib bu mənəm harayı çəkən həmsöylarımızdan dilimizin şəh đi şəkərindən bu gün əlimiz, ürümüz yetməyən yurd yerlərimizdən şirinli acılı bir görüşlə döyür qapılarınızı bizlərik. Ulu-dədələrimizin dilindən yaranışa xeyirduası əskilməyən, gerçeyi özündə görən, var olana məhəbbəti qurup yaratmaq, təbiətlə dil-dilə, yerlə göylə çiyin-çiynə zamanın yükünü çəkənlər, dünyanın ilkinliyinə gələnlər. vətənin bir guşəsində dayanmışıq. O hardasa durmalıyıq. Bu özü bir təsadüfdən oldu. Bu maral heykəllərinin qarşısında, bir qarlı bir guşədə dayanmışıq. Əlbəttə, bunların hamısının mənaları vardır. Ulu türk əcdadımızın heyvanlara istəyi, onları özlərinə müqəddəs totem götürməsi, rəmzlərə çevirməsi tarixdir. ister marallar olsun. Bilirsiniz ki geldim Türk təqvimi de heyvanların adıyla adlanmıştı. Bu Türkler, yani dünyanın bu başından o başına köçen, seyahat eleyen, hem işe yolda, hem işe seferde olan Türkler bu heyvanlara da müqaddes yanaşmıştı. Onların ayaklarında, onların boynuzunda öz uğurunu görmüştü. Türk tamğaları diye meşhur olan tarih örnekleri, faktlar vardır. Bunlar hər ailənin hətta adlı-sanlı türk ailələrinin belə soylarının, bəylərin, bəyliklərinin özlərinin e, tamqaları olmuşdur. Yəni bugünkü dillə desək möhürləri. Bunlar hər ailənin özünün müqəddəs sandığı heyvanlar olmuşdu. Həmin tamqalar, yəni tamqalar, möhürlər mühürlərə ya bütöv özü ya onun müqəddəs saydığı əli, ayağı, boynuzu həkk olunmuşdur. Demək istirəm ki, o heyvanlara tapınma, onların adına tapınma təsadüfi bir məsələ deyildi. Çox təəssüf ki, bu onların izləri çox az şəkildə yaşadılır. Maraqlı fakt deyim sizə. Bəzən biz böyük binalarda, ya kiçik fərqi yoxdur. Bakıda da var belə binalar. Onun divarlarında ya fasadında hər hansı bir heyvan nəqsinin olunması o sadəcə təsadüfi bir zövq nəticəsində olmamışdır. Hamsinin dərin-dərin inanlarla bağlılığı vardır. Ona görə bizim bu gözəl maralların önündə durmamız da təsadüfdən oldu, amma çox gözəl təsadüf oldu. E, bu bəlkədə, Mina xanım, elə insanın ilkim yaşam, yəni ki bax belə Təbiətin digər canlı varlıqları ilə o bircə yaşayışının daha qədim tarixə getdiyini göstərir. Əlbəttə. Bizim qədim əcdadlarımız hələ ev tikməmişdən, oba yurd salmamışdən əvvəl elini biz zəhmətə vurur. Zəhmətdən yaşayır. Zəhmətdə də, yəni özünə gözəl ovalıqlar, bərəkətli torpaqlar arayanda hər zaman heyvanın xidmətindən istifadə eləyir. Onun qoşqusu ulaq olmalıdı. Yəni onu ulaştıran, onu çatdıran heyvanlar olmalıdı. Və sizə deyim ki, hətta Mahmud Kaşqarlı lüğətində 11-ci əsrdə qeyd olunub at haqqında, atın yəni lüğəvi mənası açlanda deyir, "At türkün qardaşıdır." Qardaş nə deməkdir? Qardaşdan yaxın kim vardır? At, deyir, "At türkün qardaşıdır." Yəni nə üçün dünyada deyirlər, bu türkün adına çıxılır? Türki atı əhəlləşdirən türk olmuşdur. Bu elə-belə sadəcə bir sxağlıq xətirinə deyilməmişdir. Həqiqətən bu geniş səhralarda, böyük otlaqlarda, çöllərdə dünyanın bu başından o başına Şərqdən Qərbə, təzədən Qərbdən Şərqə, köçədən Türklər at üstündə olublar həmişə. Ona görə də dünyaya verdi ki, biz sözlərə baxın. Tutaq ki, bütün atlanın komandası olub Türkdə. Atlanmaq atla bağlıdır. Atlanmaq heç ortada bu saatı at olmasa belə atlanmaq işə başlamaq, işə ürəkdən şuru yetmək, başlamaq mənasında işlənir. Yaxud da ki, baxın ataq sözü. Ataq sözü, ataq sözündə rus dilində yaşayır. Ataq sözü özü sürətlə üzəli atılmaq deməkdir. İşə başlamaq deməkdir etmək deməkdir. Demək istirəm ki, yəni hələ özünün memarlıq nümunələrini yaratmazdan əvvəl türk atı əhilləşdiribdi, arabanı düzəldib, təkəri icad eliyibdi. Çünki ona böyük yolda təkər lazım olmuşdur. Ona görə bugünkü elmi texniki yeniliklərin nailiyyətləri çərçivəsində o təkərə bəşəriyyət borcludur. Bəşəriyyət atın əhilləşdirilməsinə borcludur. Bəşəriyyət əkin biçin işində o heyvanları öz məqsədinə uyğun işlədən Türke borcudu. Bu günləri türkün haqqı sayı itiril, itirilir düzdür. Çox yerdə qələm çəkilir. Onu tarixələrə bilirsiniz. Talançı, yanğınlar salan, qətli qarətlə məşğul olan bir qədim qədim adının üstünə bir epitet yapışdırırlar çox nahaq yerə. Məsələn, Çingiz xanın adı, Mamay xanın adı, Atilanın adı. Bunlar tarixələrə bir növ simvolik şəkillərdə yerilə. Yəni bunlar talançıdılar, qarətcidlər. Nə qədər desələr də Bunların qələbələrinə bu günə qədər bütün xalqlar heyran qalmaqdadır. Hətta frazeoloji vahidlər, yəni hikmətli ifadələr yaranıb bu bahadırlar haqqında. Türk xalqı bununla kifayətlənmədi. Türk xalqı dünyaya Şah İsmail xətayını gətirdi, bəxş etdi. Məhəmməd Sultan Fatihi bəxş etdi və dalınca Nuri Paşaları, Ənvər Paşanı gətirdi. Əhməd Muxtar Paşanı verdi, Osman Paşanı verdi. Səttər Xanı verdi. Həmin o dediyim tamğalardan başladıq. Amma bu şəkildə də tarixə türklər öz möhrünü vurur. Ədaləti ilə, ədalətsevərliyi, sülhsevərliyi ilə. Büyük Türkünün qədim yurt yerlərindən Cənub Sibir, Altaylardan başlayan Yenisey, Yeni Su çayı sahilləri. Məşhur Yenisey kitabələri kıymetli arkeoloji tapıntılar bu çayın sahili boyunca Abakan Türklerinin meskun olduğu indiki Andronova kendinden tapılıb. Abakan hem de Yenisey'in kollarından birinin adıdır. Yeri gelmişken dilimizin Şipşir'in sözlerinde ifadesini tapan diğer adları da hatırlayak. Yeloguy, Turuhan, Tuba, Kan, Ankara, Aşağı Tunguska, Bölgədə yaşayan türklər uzun müddət Abakan tatarları kimi adlandırılıb. Daha sonra ruslar onlara Minusinsk tatarları dedilər. Minusinsk Abakan şəhəri yaxınlığında çox sonralar salınan yaşayış məskənidir. Çox qədim türk tayfası olan Abakan tatarlarını təşkil edən boylardan yaddaşlarda qalanları Saqay, Katasin, Biltir, Şor, Qızılqaya, Abaqızıl, Tuba Göyərik ve hakaslar. En kadim inançlara sökenen dağı, daşı, ormanı öz dilinde danıştıra bilen bu şaman duaları bugün de teze terdir. askı inancıyla ulu əcdadlarının yanaroddan ağacdan jöybürü ah ağ, bozqurtdan töğrəndiyi inamındadır insanlar təbiətlə belə doğmalıqları da bəlkə burdan gəlir çox qədim bir xakas əfsanəsində deyilir ki